Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir olsun. Gördüyünüz üçün bu yer bazarıdır. Ruslan və Orxan qardaşın yeridir. Bura hal-hazırda Ruslan qardaşın yeridir. O bunu çəkib göstərdik çöldən içərdən. Yəhərlər var. Sifarişlə qəbul edirlər. Hətta belə naxçıvana da göndərə bilirlər. O belə noxtalardır. Salam qadın, bazarın olsun. Salam olsun. Ətərsən. Sağ ol. O belə üzəngilərdir. Yəhərlərdir. Reminlərdir. İlit xaltaları və yaxud da beləcə çubuşlar üçün xaltalar. Lapatka saxları. Bıçaqlar, çapacaqlar. Cip bıçağı, fərqi yoxdur. Qəssab bıçağı. Belə baltalar. Belə qalçılar. Sizlərdən də fakir edəcək videolar bəyənərək bizə dəstək ola bilərsiniz. Qardaşım, bazarınız olsun. Sağ ol. Bizə bir dənə nömrə deyək, zəhmət olmasa. 055 055 475 48 89. Xeyli bazarınız olsun. Deməli, dəyərli izləyicilərimiz, Orxan qardaşın yeridir. Ruslan və Orxan qardaş. Yəhərləri 70 manatdan başlayır. 1000 manata kimi yəhərləri var. Bu belə xurcunlardır. Belə reminlərdir. O belə cip bıçağı və yaxud da qəssablarımıza aşkın belə bıçaqlar da var. Buna üçün də bıçaqlar var belə. Gördüyün kimi ya hər deyim. Thank you.
Kardeşim pazarın olsun. Bizim de nömle dedi mesela. 070 341 44 77. Feyli pazarınız olsun.